müəyyən bir lider səviyyəsinə gəlib çatmış adam bir gündə heykəlləri uçurulur və övladlarının sərvəti artıq müzakirə mövzusuna çıxarılır. Nazarbayevin və ailəsinin müxtəlif qərb ölkələrində olan 80 milyardlıq sərvətinin müsadirə olunması gündəmdədir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı politoloq Xəqani Cəfərli deyib. Politoloq öz xalqından sərvət oğurlayıb xaricə daşıyan diktatorların taleyinin fərqlənmədiyini və hər kəsin bundan dərs çıxarmalı olduğunu bildirib. Bugünün özündə də artıq Sultan Nazarbayev 30 ildən artıq bir müddətdə çalışdığı, elədiyi xidmətlər daxil də, cinayətlər daxil də, hamısını bir yerə yığanda müəyyən bir lider səviyyəsinə gəlib çatmış adam bir gündə heykəlləri uçurulur və övladlarının sərvəti artıq müzakirə mövzusuna çıxarılır. Belə məlumatlar var ki, Nazarbayev ailəsinin qərbdə 80 milyardlıq bir sərvəti var qərbin müxtəlif ölkələrində. Artıq onların üzərinə belə deyək ki, həbs qoyulması və sonradan ola bilər ki, bunların müsadirə olması ilə bağlı məsələlər artıq gündəmə gəlib. Böyük bir tane parlamentində belə fikirlər səslənir və artıq son məlumatlar ondan ibarətdir ki, artıq bununla bağlı qanunvericilik üzərində iş gedir. Əgər Avropanın və yaxud da Amerikanın, ola bilər ki, Kanadanın, hər hansısa bir dövlətin birində bu qərar qəbul olunsa, bu faktik olaraq damla effekti verir və digər ölkələrdə belə bir adım atacaqlar. Və bundan sonra Nazarbayevin 30 ildə topladığı və övladlarına belə deyək ki, güya ki, xoş gün yaratmaqdan ötəri xarici ölkələrə daşıdı sərvətlər, hamısı bir gün içərisində də olmasa, bir neçə ayın içərisində onların əllərindən çıxacaq. Bundan hamı dərs çıxartmalıdır. Çünki indiyənə kimi öz xalqından sərvət oğurlayıb, xaricəyə aparan, üstülə qəlbə daşıyan diktatorların heç birinin taleyi, yəni Nazarbayevin taleyindən yaxşı olmuyor. Bilirsiniz ki, 2010-cu ildə Qəddafinin Avropa və Qərb ölkələrindəki sərvətinin miqdarı 110 milyard dollar çərçivəsində dəyərləndirilirdi ki, belə bir sərvəti var. Necə oldu axıra? Ən belə deyək ki, vəhşi bir şəkildə həyatı başa çatdı. Halbuki, belə deyək ki, yeri müəyyən qədər Libyan özü üçün də xidmətlər olmuş bir adam edir. Bəlkə də hakimiyyətin ilk 10 ili, 15 ili Libya üçün xeyirli də olub. Eyni sözləri Nazarbayev də deyə bilər ki, hakimiyyətinin ilk illəri və hətta belə deyək ki, 2000-ci ilə kimi, 2005-ci ilə kimi o müddəti Qazaxıstan üçün xeyirli olub, uğurlu olub da, amma bundan sonra yəni bu sərvətlərinin artırmaq və hakimiyyətlərini uzatmaq sonunda hər ikisi üçün bax belə bir ağır faziyələrə, ağır nəticələrə gətirib çıxarır. Bu günlərə Nazarbayevin harada olduğu məlum deyil və onun bundan sonra hətta istəyir deyədir kimi Çində müalicədə olması faktı düz çıxsa və yaxud Qazaxıstan özündə olması faktı düz çıxsa məlumatı düz çıxsa, məsələnin mahiyyəti dəyişmir. Artıq bundan sonra bütün dünya boyu Nazarbayevlərin izlənməsi prosesi başlayacaq. Bunun ucu bütün korrupsional liderlərə toxunacaq. Və siz çox doğru olaraq onu başlığa çıxarmışsınız ki, korrupsiyalaşmış rejimlərin sonu çatır. Çünki Nazarbayev elə bir sülalədir ki, elə bir ailədir ki, bunun təsirləri, məsəl üçün, Ərəb dünyasında Səud ailəsi ilə müqayisə eləmək var. Nazarbayevin post-sovet məkanındakı yerini, çəkisini Ərəb dünyasında Səud ailəsi ilə Səudi Ərəbistanının kral ailəsi ilə müqayisə eləmək var. Əgər Səud ailəsinin başına bir iş gəlsə, o Ərəbistanda hansı təsirlər doğura bilərsə, Nazarbayevlərin də başına gələn hadisə post-sovet respublikalarının arasında eyni təsirlərdə olacaq və buna heç kim şübhə etməsin.